körlayıp onun havası. Allah'a çatar mı dığa duası? Vazgeçin ziline, dəminə nəzər. Bu torpaqlarımız ağırlanda mən də yazmışam ki, ey sürücü, qatarını saxlama. Bu yol bizi Zəngirana aparır. Ayrı düşdüm mən 30 il elimdən, bu yol məni bu həsrətdən qurtarır. İlham gedən zəfər yolu, haq yolu. Heydər baba həm ucadır, həm ulu. Xalqımızın gözü sevinçdən dolu, bu yol məni intizardan qurtarır. Zəngilanım mənim üçün incidir. Xan çinarı dünyada birincidir. Babaların ruhu bizi incidir, bu yol məni bu dəhdən də qurtarır. Qürürsüzdür həm qocası, cavanı. Ay Paşinyan, ucuzmusan davanı. İşə salsa ilham iti qovanı, bu yol sizi cəhənnəmə aparır. Mən mahirəm, həsrət ilə qocaldım. Millətimin sevgisindən güc aldım. Bayrağımı sən dağda ucaldım. Bu yol bizi qələbəyə aparır. Bu yol bizi qələbəyə aparır.